Ağstafada yol nəqliyyat hadisəsi baş verib. Hadisə rayonun Dağkəsəmən kəndində qeydə alınıb. Belə ki, 2 VAZ 2107 markalı mini maşınları toqquşub. Qəza nəticəsində 2005-ci il təvəllüdlü Alməmmədli Rəvan Nadiroğlu, 1984-cü il təvəllüdlü Nuriyeva Aytən Süleyman qızı, 93-cü il təvəllüdlü Əlizadə Əli Yuriyoğlu, 99-cu il təvəllüdlü Məmmədova Tahirə Zülfiqar qızı və 98-ci il təvəllüdlü Əliyeva Samirə Abdüləli qızı xəsarət alaraq Ağstafa rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Yaralıların vəziyyətinin kafi olduğu bildirilir. Qəzaya səbəb avtomobillərdən birinin dönmə əməliyyatını düzgün yerinə yetirməməsindən baş verdiyi bildirilir. Faktla bağlı araşdırma aparılır.